Bu gün Qarabağın çalışdırıcısı Qurban Qurbanov milli komandamızın baş məşqçi təyin olunub. Şotovenin əldə etdiyi məlumata əsasən bunu AFFA-nın icraiyyə komitəsinin iclasında qərar verilib. Tədbirdə AFFA-nın prezidenti Rövrək Abdullayev Qurban Qurbanovla sevimli rəqəmi olan 13 nömrəli formanı təqdim edib. AFFA-nın prezidenti Rövrək Abdullayev bildirib ki, Qurban Qurbanov ən azı 6 il millidə qalacaq. Sistem qurulmalıdır. Bütün oyuncuların hazırlıq sistemi mərkəzdən idarə olunmalıdır. Tahir Gözəl demişdi ki, Qurban Qurbanovu milliyə bir şərtlə buraxırıq ki, Qarabağda da işləsin. Qurban Qurbanov Qarabağda qalacaq. Baza Qarabağ olacaq. Premier Liqanın bütün klubları ilə işləyəcək. Bu, onun xeyrinə olacaq. Rövnək Abdullayı bildirib. Daha sonra millimizin baş məhsi Qurban Qurbanov mediaya açıqlamasında bildirib ki, hamıya təşəkkür edirəm. Futbolçu olanda millidə oynamaq istəyirsən. Məşqçi kimi millidə işləmək isə hər kəsin arzusudur. Mənə inandığınız üçün təşəkkür edirəm. Məsuliyyətli işdir. Hamının gözü millidədir. Qurban Qurbanov AFFA ilə arasında hansısa şərtin qoyulmadığını da əlavə edib. Mənim belə bir xarakterim yoxdur. Sadəcə doğru yol axtarırıq. Tapdığımız, düşündüyümüz yolu müzakirə edirik və bunun ən yaxşı şəkildə həyata keçirməyə çalışırıq. Bir-birimizi tanıyırıq. Hansısa şərtə ehtiyac yoxdur. Orxan Şirinli, ŞOTV. Arzusudur ki, yəni milli komandada baş məşqçi olmaq üçün. Bu inadı mənə göstərdiyinizə görə hər birinizə təşəkkür edirəm və bilirəm ki, çox məsuliyyətli bir işdir və hamının, bütün azərkeşlərin gözü milli komandadadır və böyük bir məsuliyyətdir əlbəttə ki, mənim üçün və çalışacaq ki, həm federasiya rəhbərliyi ilə birlikdə, həm bizim belə deyək, futbol sevərlərlə birlikdə daha uğurlu nəticələr əldə etməyə və bu bir günün, bir ayın, bir ilin işi deyil və əlbəttə ki, bizim planlarımız biraz müzakirə etdik, daha çox olacaq və uzun bir proqramımız olmalıdır. Jungle.